ليت لا شريك لك ألم. إن الحمد ونعمة لك لا شريك لك ألم. ليت لا شريك لك ألم. إن الحمد ونعمة لك والملك لا شريك لك, لك, لك ألم. أعوذ بالله من الشيطان الرجيم. Bismillahir Rahmanir Rahim. Elhamdülillahi Rabbil Alamin. V sallallahu ala seyidina Muhammedin va alihi't-tahirin. Salam əziz və hörmətli tamaşaçılar, xoş gördük sizləri. Həcc məsələləri ilə əlaqədar hazırlanmış bu verilişdə. Biz bu verilişlərdə artıq yetişdik ihram bağladıqdan sonra hacıya haram olan əməllərə və bəyan oldu ki 30-a yaxın hacıya haram olan əməllər vardır ki, onların əksəriyyəti qadın və kişi arasında müştərək olan əməllərdəndir ki, yəni bunların hər ikisinə haramdır. Və dördü kişilərə xasdır, biri qadınlara. Amma müştərək haram olan əməllərdən biz neçəsini sizə dedik? Xülasə şəkildə izah verdiyimlərimizi biz təkcə adlarına aparırıq və inşallah növbəti əməli açıqlayacağıq. Birincisi dedik səhra heyvanlarını ovlamaqdır və onların ətindən yeməkdir. İkincisi ailə münasibətləri, bu mənaya ki, qadın və kişi münasibətləri, ötən verlişlərimizdə verdiyimiz izahla sonra əqd oxmaq, istər özü üçün bir qadını özünə əqd etmək və ya digərinə hər halda haramdır və əqd deməşor nəzərə əsasən batildir. Müəyyən ətirli vəsaitlərdən istifadə etmək, ətirdən istifadə etmək, sürmə çəkmək, güzgüyə baxmaq, zinət əşyalarından istifadə etmək yağlı kremlərdən, mazlardan istifadə etmək, əlinə və bədəninə, üzünə sürtmək dedik, haramdır. Və yalan danışmaq, söyüş vermək, fəxr satmaq haramdır. Cidal etmək, yəni öz sözünü isbat etmək üçün Allahı and içmək dedik, haramdır. O cümlədən bədəndən qan çıxarmaq İnsan öz bədənindən qan çıxarsın, dedik bu da haramdır. Həmçinin bundan əlavə diş çəkmək, dedik əgər qan çıxmağa səbəb olarsa, bu şübhəsiz haramdır. Amma əgər qan çıxmağa səbəb olmazsa, əksər müstəidlərin nəzərinə görə dedik eybi yoxdur. Və sonda yetişdik bu məsələyə ki, insan öz bədənindən və ya digərlərinin bədənindən tük qoparda və ya özünün və ya digərinin saçını azalda, üzünün tükünü azalda. Dedik ki, bu da haramdır, istər öz bədənindən olsun və ya digərinin bədənindən olsun. Və bu haramlıqdan əlavə bu o haramlardandır ki, kəffarəyə də səbəb olur. Burada deyəcəyimiz birinci məsələ bundan ibarətdir ki, əgər bu naçarlıq üzündən səbəb ol naçarlıq üzündən məcbur olsa ki bədəninin müəyyən hissəsindən tük azaltsın və ya qoparsın, bu zaman bu günah etməyib, lakin kəffarəsi vardır. Amma heç bir naçar olmadan bu işi görərsə, həm kəffarə, həm günahdır, həm də kəffarəsi vardır. Yəni kəffarədin əlavə günah etdə görmüşdür. Amma naçarlıq zamanı bu işi görərsə kəffarəsi nə qədərdir? Buyururlar bunun kəffarəsi 3 əməl arasında ixtiyarlıdır. Yəni bunun əli açıqdır. Yəni üçündən bir işi görə bilər. Birinci budur, əgər istəyirsə 12 müttəam versin miskinə, yoxsula. 12 müttəamdan məqsəd 9 kq arpa və ya buğda və ya Xurma bunun kimi e, yeməklərdən miskinə və yoxsula verməkdir. Və həmçinin eləyə bilər bunun əvəzinə 3 gün oruç tutsun. Yenə də eləyə bilər bunları etməsin, bunun əvəzinə bir qoyun qurbanlıq versin. Amma əgər bu şəxs heç bir səbəb olmadan cəhətsiz, səbəbsiz bədənindən saçından, üzündən, qolundan bir tük qopararsa və ya saçını qırxarsa, fərq etmir. Bu zaman bu şəxsin mürəyyən şəkildə kəffarəsi qoyun qurbanlığı verməkdir. Əgər bir şəxs bilərəkdən əlini üzünə və ya başına çəkə. Bu işi bilərəkdən görə. Bunun nəticəsində ən yəni təbii alınan hallardır bunlar. Üzündən bir tük düşdükə, qaşından bir tük düşdükə. Belə olan halda buyururlar ki, bunun kəffarəsi bir ovuc təam verməşdir. Yəni təqribən deyək bir ovuc xırma verməkdir fəqrə, sədaqə ünvanı ilə. Amma yeni e, haram olan əməllərdən biri dırnaq tutmaqdır. Buyururlar dırnaq tutmaq mahrim üçün. Öz dırnağını əlbəttə tutmaq haramdır. İstər e, bütün barmağının dırnağını tutsun, istəyər bir barmağının və ya bir barmağın bir hissəsini. Fərq etmir mütləq şəkildə haramdır. Amma fərq edir bu e, saç qırıqmaqdan, saç qırıqmaq, tük azaltmaq həm özünə nisbət haramdır, həm digərinə nisbət. Amma əgər e, amma dırnaq tutmaqda təkcə öz dırnağını e, tutmaq bunun üçün haramdır, lakin başqasının dırnağını, əgər o şəxs muhildirsə, yəni ehramdan artıq xarici olubdursa, təsəvvür edin özü təqsir edib ihramını ihramdan çıxıb artıq muhil sayılır bu şəxsə terminoloji baxımdan ihramdan çıxdıqdan sonra muhil deyirlər. O şəxsin dırnağını tuta bilər. Həmçinin muhrem şəxsin təqsir niyyəti ilə dırnağını tuta bilər. Bu nə deməkdir? Bunu izahlayaq. Bunu bilmək lazımdır ki, inşallah söhbətlərimizin davamında da olacaq. Ehramın Umranın 5-ci və sonuncu əməli təqsirdir. Yəni bu şəxs ihram bağlayan şəxs Umrədə təməddü Umrəsində dırnağını qırxır. Buna deyirlər təqsir. Və ya saçından 40dır. Buna deyirlər saçından azaldır. Buna deyirlər təqsir. Amma saçını təraş edərsə, dibdən qırıxarsa, buna hälq deyirlər. Söhbətləri inşallah olacaq o Həccə aiddir və bəzi yerlərdə mütləq şəkildə deyil. Amma dırnağı tutmağa, saçından azaltmağa təqsir deyirlər. Əlbəttə orada biz özümüz söhbət edəcəyik ki, bir sıra müstəhidlər ehramdan xaric olmaq üçün təqsir niyyəti ilə təkcə dırnağı tutmağa kifayət bilmirlər və buyururlar, saçından da azaltmalıdır. Bu öz yerinə söhbət olunacaq. Amma burada vətimiz budur ki mən muhrem şəxs ihram halındayam. Digər ihram halında olan şəxsin dırnağını təqsir niyyəti ilə, yəni onu ihramdan xaric etmək niyyəti ilə, ümrənin bir əməllərindən olan niyyət qəsdilə eləyə bilərəm qorxam. Bunun heç bir eybi və heç bir problemi buyururlar yoxdur. Amma bunu da bu buradadır. Ola bilərsiniz ödənişimizdə demişik. Saç qırxmaqda dedik ki, kəffarə vardır. Amma bu kəffarə təkcə əgər mən öz saçımı qırıxıramsa və ya özüm icazə verirəmsə digəri mənim saçımı qırxsın ehram halında, bu zaman mənə kəffarə vacib olacaqdır. Amma mən əgər digərinin saçını qırıxıramsa, istər o şəxs muhəll olsun, ehramdan xariz olsun, istər o şəxs məhrim olsun, ehram halında olsun, hər iki sürətdə mən günah qazanmışam, lakin çəfvarə mənim boynuma gəlməyə çəkir və dedi ki, elə bu verlişdə də bu yerdə qalmasın. Amma növbəti haram möhrəm şəxsə buyururlar canlıları, canlı heyvanları öldürməkdir. Həmçinin həşəratları öldürməkdir biz bunlara yer həşəratlarından misal vura bilərik, milçək kimi, ağcaqanad kimi bu canlı heyvanlarda misal vura bilərik. Dedi ki, buyururlar ki, bunları öldürmək caiz deyil və günahdır. Əlbəttə, əgər əziyyət edirsə, bu zaman Bu qədər, yəni bu həddə milçək ağcaqanat kimi heyvanları və ya yer həşəratlarını öldürmək, əgər əziyyətə səbəb olursa, bu zaman icazə verilir. Buyrular bunun heç bir mənayəsi olmayacaqdır. Amma başqa bir haram olan əməl insanların bədənlərində olan canlıları öldürməkdir. Bunun elə bilirəm ki, bu günkü zamanımızda bunun xarici nümunəsi olmasın və ya başqa necə deyirlər o fəqir ölkələrdən gələn ola biləsən bəzi insanlar da olsun ki, hal-hazırda bugünkü dün inkişaf etmiş dünyada az tapıla bilər ki, deyək qədimdə insanların başlarında, bədənlərində bitbirə olardı. O zaman əmr ediblər ki, bunları öldürmək olmaz və həmsinin bunları bədəndən götürüb başqa yerə atmaq olmaz. Hətta buyururlar bədənin bir hissəsindən götürüb digər hissəsinə bunu köçürmək olmaz. Yəni ona əl vurmaq olmaz. Bu Allah təbərək və təala'nın o hərəminin, o Məkkəsinin ehtramına xatırdır ki, buyururlar ora əmnəmanlıq yeridir. Hətta kiçik bir həşarata da əziyyət vermək olmaz. Kiçik bir canlıya da əziyyət vermək olmaz. Bu bu baxımdandır ki, əgər olarsa həqiqətən belə bir şey, buyururlar bu da haramdır. Nə onları öldürmək olar, nə də onların yerini hətta dəyişmək, həmçinin o cümlədən onları götürüb bədəndən saqit etmək, bədəndən atmaq. Təbii ki, bu yerdə də zəruri olan halda eybi olmayacaqdır. Ləbeykə ləbeyk, ləşrikə ləkəbeyk. İnəlhəmdə vənniəmatə Lekə vəl-mül, la şərikə ləkbey. Lekə vəl-mül, la şərikə ləkbey. Növbətə haram olan əməl. Bura diqqət edək. Artıq bu ehrama aid olan deyil. Mümkündür mən getmişəm həccə bu indi növbəti deyəcəyim haram olan əməldir. Ömrənin əməllərini qurtarmışam, təqsir etmişəm, saçımımdan bir az qısaltmışam, qurtarmışam ehramı. Gözləyirəm 2-3 gündən sonra həcc üçün ehram bağlayacağam. Hal-hazırda muhəlləm. Halaldır mənə bütün ehramdan sonra haram olan əməllər mənə halal olub. Hətta mənə də bu zaman aid olacaq. Yəni bu şəxslərə də aid olacaqdır. O da buyururlar Hərəmin ağaclarını və bitkilərini qırmaqdır, kəsməkdir, sındırmaqdır. Bu da dediyim kimi, yəni bundan bir az öncə qeyd etdik ki, ora əminamanlıq məntəqəsidir, Allahın hərəmi orada. Əmnamanlıq mntəqəsidir. Əgər yadınızda olsa, biz söhbətlərimizin əvvəlində, yəni əvvəlki söhbətlərimizdə bu ayəni oxuyurduq. Əuzubillahi minəşşeytanirracim. Bismillahirrahmannirrahim. İn əvvəl baytun vuzə lilnasi ləlləzi bi-Bəkkətin mubārakən və hudan lil-aləmin. Fihə ayātun bayyināt məqām İbrāhim və man dəxələhu kəna āminan. Allah təbārək və təalanın ibadətgahıdır, birinci ibadət üçün tikilən ev, eh, tikilən ibadətgah oradır. Hər kəs ora daxil olsa, və man dəxələhu kəna āminan. Əminamanlıqda olmaq vacibdir. Gərək onun əmnəmanlığı qorunsun. O cümlədən gördüyünüz burada qeyd etdik. Adi həşəratlar. İnsan haqqı yoxdur öz dişini çəkib atar. Haqqı yoxdur öz bədənindən qan çıxara. Haqqı yoxdur öz tükündən bir dənəsini qopardar. Haqqı yoxdur həşəratları öldürə. Hətta bədənində olan həşəratı yerini dəyişə, bu həddə əziyyət edə. Hətta haqqı yoxdur Allahın o evində, o hərəmində bitmiş ağacları və bitkiləri dağda sındıra qıra. Bu hətta o qədər mühümdür ki, insan ehramdan xaric olduqdan sonra da buna bu haram olacaqdır. Amma növbəti müştərək haramlardan biri cəhəm qadına haramdır, həm kişiyə. Buyururlar, insan möhrəm şəxs öz yanında silah gəzdirsin. Təbii ki, bunun da xarici nümunəsi təqribən ola bilmir, olsa da çox nadir və çətindir amma hər halda bu bir məsələdir deyilməsi burada münasibdir. Amma biz yadınızda olsa bildirdik ki, bir sıra əməllər də vardır ki, təkcə kişilərə haramdır. Bu indi deyəcəyimiz əməllər qadınlara haram deyil. O əməllər hansı əməllərdir? Birincisi kölgə altında getmək və ya kölgə altında durmaq. Buyururlar ki, bu nə vaxt haramdır, yəni bunu mütləq şəkildə dəyə bilməkdir ik. Təkcə mənzilləri ötüb mənzillərə tərəf gedərkən bu səmtə doğru gedərkən haram olacaq. Mənzildən məqsəd burada nədir? Mən bir iki nümunə misal vururam. Məsəl üçün biz gəldik Mədinədə ehram bağladıq. Düzdürmü? Zulhuleyfa məntəqəsində, Məscidi Şəcəridə. Gəlirik Məkkəyə tərəf. Məkkə bizim birinci mənzilimizdir. Şə gəlirik, orada dayanırıq, orada təbii ki qalırıq bir neçə gün, əgər vaxtvardırsa, otellərdə qalırıq və ya çadırlarda qalırıq. Məkkə bizim birinci mənzilimizdir. Sonradan biz gedirik Ərəfəyə. Ərəfat bizim növbəti bir mənzilimizdir, onun özünün aməlləri var. Sonra gedirik Məşərül Həramə. Ora bizim növbəti mənzilimizdir. Oradan gedirik Minaya, oradan qayıdırıq Məkkəyə. Buna deyirlər mənzillər. Buyururlar ki, kişi üçün sayə altında, kölgə altında hərəkət etmək və oturmaq o zaman haramdır ki, sən bu mənzilləri gedərkən yeni yolda olasın. Yəni artıq mən hərəkət etdim Məkkədən Ərəfəyə, bu yol istiqamətində eləyə bilmərəm kölgə altında oturam və ya kölgə altında hərəkət edir. Amma bu kölgədən məqsəd hansı kölgədir? Buyururlar bu kölgədən məqsəd mütəhərrik kölgədir. Hərəkətdə olan kölgədir. Belə ki insanın özü ilə birgə hərəkət etsin. Bariz nümunəsi çətirdir. Təsəvvür edin, ciskin yağış yağır, əlimdə çətir və ya günəşə xatir, günəşdən qorunmaq üçün əlimə çətir almışam. Çölcədən məqsəd nəyinsə onun kölgəsinin düşmək, ümumiyyətlə sayə altında durmaqdır, bir sayiban altında durmaqdır. Həmçinin buna misal vura bilərik, biz üst döörtlü maşınlarda, adı normal halda olan avtomobillərdə hərəkət etmək ki, onun tavanı vardır və mənimlə birlikdə hərəkət edir. Amma sabit hərəkətlər buyururlar buna şamil deyil, yəni tuneldə gedirəm tunel sabit formadadır, mən hərəkət edirəm. Heç bir eyb yoxdur və ya pillələrdə pilaçəndən düşürəm, e, pilaçəndən düşürəm və məqsədim də mənzil dəyişməkdir, Ərafata getməkdir, Məşərə getməkdir, Məkkəyə gəlməkdir. Buyururlar eybi yoxdur. Və ya pom benzinlərdən keçirəm, bildiyiniz kimi, benzin kolonlarda sərflər vardır ki, ola bilsin gələc onun üstü açıq maşındayam, amma gəlir, gəlirik məsəl üçün benzin vururuq, onun altında dayanırıq, onun yanından keçirik. Bunun eybi yoxdur, çünki sabit hərəkətlərdir. Əlbəttə bunu xatırladırıq ki, bir sıra müstəhitlər sabit və qeyri-sabit hərəkətlər arasında fərq də sabit və qeyri-sabit kölgələr və sayələr arasında da fərq qoymayıblar. Amma buradan bir məsələdə budur ki, bu ki deyirik sayə və kölgə altında olmamalıyıq. Bu fərq etmir piyada olarkən çətiri misal vurduq və maşında olarkən. Təbii ki, bu bundan qabaqki məsələlərimizdən aydın oldu, amma istəyirəm buna bir daha təkid edim. Fərq etmir. Elə ona görə də adətən inşallah Allah qismət etsə, görsəniz, yəqin ki, ruhanlar orada deyəcəklər sizə, adətən bu mənzilləri getmək üçün əgər maşınla gedilirsə, üstü açıq maşınlarda getdirilir ehram halında. Əlbəttə bunu da burada son məsələ kimi bir müqəddəmə unvanı ilə gələcək söhbətimizin müqəddəməsi unvanı ilə deyək, sonra onu açıqlayarıq. Baxın aya. Burada kölgə altına getməkdən məqsədimiz günəşin kölgəsidir ki, onda gələ belə deyək. Deyək günəşli gündüzdə sayə altında kölgə altında hərəkət etmək caiz deyil. Və amma gecənin eybi yoxdur çünki günəş yoxdur və ya buludlu gündüzdə eybi yoxdur çünki günəş yoxdur. Aya məsələ belədir ki, bir sıraları buyururlar, bəli belədir. Amma eyni zamanda bir sıralar buyururlar mütləq şəkildə gecə gündüz, günəşli və ya buludlu gündüz olsun fərq etmir. Bir sıraları üçüncü bir fərqi qoyurlar, buyururlar ki, gecə ümumiyyətlə əybi e, yoxdur, amma gündüz istər günəşli gündüz olsun və ya buludlu gündüz, e, maniyəsi e, burada haram olacaqdır, eləyə bilməz kölgə altında dursun. İnşallah gələn verlişlərimizdə biz ə bunu daha da ehtiyac olarsa açıqlayarıq və növbəti məsələlərimizi sizin diqqətinizə çatdırarıq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlamlıqla qalın. Assalamu alaykum və rahmatullah və bərəkatu. <Sessizlik>